böyük bir qadal sahəsi vardı, sıxlıq yerdi. Orada 18 adet çetenen bitkiler ekmiştik, heç kim tutmaz bilib, görməz bilib, sıxlıq yeriydi. Orada çetenen bitkileri haftadan bir dəfə suluyurduq, öz çekmək üçün əkən bitkileriydi. Qonşum Vüqarla Şərəf kəndinin sahəsi, çöl sahəsində, qaradalı sahəsində 18 dənə ağac ekmiştik. Qulluq edən zamanı polislər gəlib bizi tutdular. İyun ayının axırında, bu ilin iyun ayının. Demeli.